kök, yeraltı qidalanma və cübrələr. 1-ci sual verilmiş cübrələrdən hansı yer çəkinən meyvə çəklərinin və kartofun gövdə yumrularının böyüməsini sürətləndirir? Burada görünür ki, söhbət yeraltı hissədən gedir. Yeraltı hissə kaliumlu, yerüstü hissə gövdə və yarpaqlar yəni azotlu, çiçəklər isə fosforlu cübrələr olur. İcidə deyir ki, gövdə və yarpaqlar olacaq azotlu cübrə. Sonra 3d üçdə... Zəvan əsas kökçətdə törəyici toxumu harda yerləşir? Necədir aşağıdan yuxarı doğru olub saysaq. Kök sıxı, bölünmə zonası, böyüməz zona. Yəni bölünmə zonası haqqında söhbət gedir, çünki ordakı adından da görünür ki, bölünən olur hüceyrələr. Yerləşir kök sıxı ilə böyüməz zona arasında. Cavab olacaq deyə 4-də. Əksər bitkilərdə kökün funksiyasına aid deyil. Bitkinin torpağa bərkitmə, fotosintezə aid deyil. Fotosintez dəyə funksiyasıdır yarpaqların və ya zoqların da deyə bilərik çünki zoqlar da fotosintez edə bilər az da olsa. Sonra bitiyim bütün yaşlısı da fotosintez edir də yəni. 5-də əksər bitkilərin kökün funksiyası. Əksər bitkilərin kökün funksiyası da aid deyil. Transpirasiya, qazlar mübadiləsini yarpaqlar edir. Ona görə də cavab alacaq B. 6-da e, Qarqa gözünün kök sistemi necədir? Qarqa gözü bir ləpə e, Qarqa gözü bir ləpəli idi. Onun yarpağı fərqli idi, amma kökü elə bir ləpəllər kimidir, yəni iki saçaqlı. Cavab olacaq 6-da E. 7. Kök sisteminin funksiyası hansı halda düzgün göstərilmişdir? Kökün ucunu zədələnməkdən qoruyur. Ədə e, cavab olacaq A ə dey gövdəyə səvə mineral dozları ötürür. Yox, bu sorucu zonadan başlayır bu ötürmək işi. Ona görə kök siscinə haid deyil. Çəkincə yoğunlaşmasının təminidir. Bu əlaqəsi yoxdur. Səvə mineral dozların torpaqdan sorulmasında iştirak edir. Yox, sorucu zonadan başlayır bayaq da dedim. Amiljit tellərin formalaşmasında iştirak edir. Yox, iştirak etmir. Bölünmə zonasında məsələn deyərdik ki, bunu burada törəyici toxuma var deyə götürə bilərik. Amma e, burda cavab olacaq A. 8-də sıralarda göstərilən hansı bitkilər təsaxlaqlaşdırma sistemində maliçlər belə fəlləri götürməliyik? Qarğıdalı, çərtik, olacaq cavab C. 9-da verilmiş gübrələrdən hansı əsasən meyvə köklərinin, soğanlaqların və kökümlərlərin böyüməsini sürətləndirir? Görünür ki, yeraltı hissədən söhbət gedir. Deməli, kalium gübrəsi olacaq, cavab olur A. On da əmici tellər, ötrücüz olmadığı yerləşmiş qoca hüceyrələrin çıxıntısından əmələ gəlir, böyümə zonasında yuxarıda yerləşmiş cavan hüceyrələrin çıxıntısı şəklində əmələ gəlir. Bölünmə zonasında hüceyrələrin bölünmə zamanı çıxıntılar əmələ gəlir. C ola bilər ki, bölünmə zonasından bütün yəni törəyici toxumadı deyə ondan ola bilər ki, bütün toxumlar başlanğıc götürsün. 11-də kök yumruları göstərilənlərdən hansını nəmlə gətirir? Mil kök sistemi, kök yumruları deyir, saxaqlı kök sistemi. Əm, həm saxaqlı, həm də mil kök sistemi kökümsoq soğanaq. Bu saxaqlı kök sistemi olacaq, çünki ə, kök yumruları nədən əmələ gəlir? Kökümlərin gövdənin şəklə dəyişməsi ilə. Gövdənin şəklə dəyişməsi olduğu üçün hansını nəmlə gətirir? Deyir? Əslən götürə bilərik bunu çünki şey, çökümsulf əmlə gətirir. Çünki çökümsulf çökümsulf gövdəyə aidd şeydir, çökümlərə aidd şeydir. Amma hər ikisi gövdəni şəkl dəyişməsi də biraz qəribə sualdır, yəqin ki cavab dəyə çıxacaq. Ona görə də yazıram amma saxlayıram, şeyə də qalsın. 12 Hansı artıcılıq kökün torpaqda udduğu suyun düzgün hərəkətini əks etdirir. Kökün torpaqdan udduğu suyu sorucu zona, ötürür, ötürücü zonaya cavab olacaq c. E c. Meyvə çəklərinin aşağı hissəsindən hansı köklər inkişaf edir? Meyvə çəklərinin aşağı hissəsindən e Meyvə çəklər nədir? Meyvə çəklər əsas kökdür. Əsas kökçənin hansı köklər inkişaf edir? Əsas kökçədən yan köklər. Yəni cavab olur D. Kök çimurlarından hansı köklər inkişaf edir? Yan kökləri olan əlavə kök. Kök çimurlarının deyir, hansı köklər inkişaf edir? Kök çimurları nə idi? Gövdənin şəklə dəyişməsi idi. Gövdədən də necə kök çıxır? Əlavə çəçək çı çıxar. Yəni, əlaca cavab A, yan köklərdə olar yəqin ki. Bununla bağlı bunu cavab olur A. 15-də bitcidə köklər yalnız gövdədən və onunla mələ gətirdiyi kök növlərindən inkişaf etmişdirsə, bu bitcidə hansı kök növləri olmaz? Burada əsas kök olmayacaq. Çünki ə, əsas kök yalnız toxumdan içərlidir. Deməli 15 dolduca, 16 da mineral jübrələr üzüy jübrələrlə müqayisədə bitkilər tərəfindən daha tez mənimsənilir, çünki onların minerallaşmağa ehtiyacı yoxdur. Cavab olur A. O bitkilərə baxaq. Onların tərkibində bakteriyalar olmur. Niyə olmur? Ola bilər. Onların tərkibində su az olur. Yox, əlaqəsi yoxdur. Onlar suda keç həll olurlar. Yox bu da mineral olduqları üçün tez ərilirlər. Onlar torpaqda daha tez minerallaşırlar. Bu da yox, çünki mineral haldadaldar da təzə necə minerallaşsınlar? 17 mineral jübrelər də müqayisədə üzvi jübrelərə bitkilər tərəfindən daha gecmədilməsinir, çünki Özüç birələrin tərkibində e, minerallaşma prosesi özün müddətində baş verir. Cavab olacaq D. Obislər də bayaqki sualda demişdim, 18. Bir-ikidə yaranmış e, ilç köklər yalnız gövdədən içərf etmişə etmiş də yazmaq istəyirəm. Yəqin bu birikidə hansı çökünövləri olar? E, əsas çök olmayacaq, əlavə və yan çökklər ola bilər. Cavab olur D. 19. Ağbaş çələminin kök sistemində neçə növ kökə təsadüf etmək olar? Ağbaş çələminin kök sistemində deməli bu ağbaş çələminin özü çələm e, olan hissəsi köküdür, əsas köküdür. Əsas kökdə olar, əlavə kökdə olar, yan kökdə olar. A, yox, bu meyvə kök olduğu üçün əlavə və yan kökləri çıxmayacaq. Yalnız əsas kök olacaq. Cavab olur A. 20-də cavabları hansında kökün inkişafı düzgün göstərilmişdir? Əsas kök rüşeym kökçüyündən əlavə və yan köklər gövdədən inkişaf edirlər. Əsas kök rüşeym kökçüyündən düzdür. Əlavə və yan köklər gövdədən yox, sətfdir. Əlavə köklər yan köklər əlavə köklər gövdədən və yarpaqlardan inkişaf edir. Bu düzdür. Amma yan köklər eee digər köklərdən inkişaf edir. Ona görə A səhvdir. B-də əsas kökçülü şeym kökçüsü ilə əlavə köklər gövdədən, yan köklər isə əsas və əlavə köklərdən inkişaf edir. B düzdür. Eee deməli 20-də olub cavab B. C-də əsas və əlavə köklər üşeym kökçüsü ilə Yox, bu səftdə əlavə çöklər şeyin köçcüsü ilə inçav eləmir. D dedə əsas və yan çöklər, yan çökləri şeyin köçcüsü ilə inçav edilmir, yalnız çöklərdən inçav verir. Əsas və əlavə çökləri şeyin köçcüsü ilə, burada da əlavə çöklər şeyin köçcüsü ilə inçav eləmir. Deməli bu da qutardı.